Xədicə deyilər ömrünün son günlərində, anlarında qızı Zəhranı çağırdı. Bala, anam, gəl yanıma. Yəsus Zəhra gəldi, dedi, bəli, ana. Dedi, ana, balam, dedi, bəli. Dedi, aqibətimdən narahatam. Böyük insanlar həmişə aqibətlərinə son nəfəsə qədər narahat olardılar. Xof rəca arasında yaşayardılar. Axır zamanda ən qəşəyin duası budur. Allah, aqibətimizi xeyirli elə. Ən qəşəyin duasıdır. Bala, ölümdən narahatam. Bala, sənə bir söz deyim. Mən Peyğəmbərə deyə bilmirəm. Səndən bir şey istəsəm, deyərsən. Gör nə qədər ədəbli xanım deyəm. Bala, səni çox istəyir. Sən onu əzizsən, sən düşün eləyər. Nə də ana? Peyğəmbərə dinən məni kəfənləyəndə öz əbalarından birini, o əbaları, o əbası ilə ki, namaz qılardı, ibadət eləyər. O əbaya bürüsün, məni qəbrə qoysun. Bu anadır. Və Həzrəti Peyğəmbər deyir ona. Həzrəti Peyğəmbər deyir ona. Həzrəti Peyğəmbərdən də bir kəlmə deyim. Deyir, ömrünün son günlərində idi. Həzrəti Zəhranın əlini tutdu, qoydu Əmirül Müminin əlinin üstünə belə. Qoyandan sonra dedi, Hazihi vədiyyətullah və vədiyyətu rəsulik. Bu əmanət deyə sənə, Əli, müğayət ol əmanətdən. İkisinin əli tutdu, bax belə. Əli, Zəhra Əli, Əmirül Müminin əlinin üstündə. Necə ki, Əli əleyhissalam Əbəlfəzin əlini qoymuşdu İmam Hüseynin əlinə. Nə qəribə səhnələri var idi. Amma ağladı özü. Ağladı. Dedi, hər şeyi bilirəm, ha. Cəbrail mənə hər şeyi danışıb. Ondan sonra dedi, kəəndi, Fatimə, Zəhra, o anlarımı görürəm, ha. O hücum eləyəcəklər, evə hamısını görürəm, ha. Dedi, ağladı, son anlardı, dedi, ağladı.